Ruslar da bu şekilde. Burada iskahı qayıqdır. Burada dikkat eləsəz bir xanım, hududan şayət 90'dan artıq yaşı var. Gətiriblə qayığa mindirələr. Gəzə dolanı. İndi oğludur, nə idi? O da yapışıb əlindən aparır. Ah, güzel. Buradan Telikabin'e taraf. Hududan 5-10 dəqiqə çəkir gedəsən dağın üstünə. Bunlar da Japonludular. Turistdirlər, gəliblər ayrı bir şəhərlərdən. Buradakı bunların numalarından biri. Məbəddir bura. Fövqəladə gözəl məntəqə. Çox gözəldir. Telikabin de üstten gəlir. Dənə bələcə kabin. Çox gözəl. Sakit. Bura iskahıdır. Burada saxlayacaq düşələr. Xuç əksisi var. Nə bilim ki, yəni burada xuç var, bir mövqeyin qorxmayasan. Bunlardan gedilir üstə. Burada da bir dənə bir daha əvvəl fövqəladə gözəl. Mənzərə cəlib. Hadi dostlar, bura Telikabin'den geldik. Buranın lap üstüdür. Şəhərdə gördüyünüz kimi aşağıda. Station da hemen o uzun yollu ki gedir station o başda. Həribən bir balaca bir şəhərdir. Samurayların şəhəri. Burada da bir məbədgahları var. Tertemiz, güzel.
Burada cənub tərəfindən görüş. Ağaçda gözəlliyə bax. Ağaçda gözəlliyə. Okey. Burada La Collina. Qədimi, tradisyonel bir suit şirne kərxanası. Yəni qədimi bir keklər düzəldirlər burada. Belə bir məntəqədir. O görə tapa biləcəyik. Yəni necə? Aha, elə bu burdadır. Fövqəladə gözəl, fövqəladə gözəl. Oo. Vay. Bax evlərim, bax indi. Çox gözəldir mühabbətə. Fəqət burada bu kek üçün gəlirik. İçəriyə gedəcəyik. Siz baxın bu saxtımana. Bu məntəqəyə. Göyçəkliyə. Fövqəladə gözəldir. Dağın ətəyində bu saxtmanın üstü səqfi. Baxın görün nə halətdədir. Yəni o tərəfdir, çəməndir. Büdür bir səqfi var. Çox gözəl belə, çox gözəl. Fövqəladə. Bax səqfəsiz, baxın səqfə pəncərələrinə. Şokolad da buranın qədimi bir kek kərxanası deyil. Baxın bu səqfin orada. Səqfidən də hər ləhzə su damır elə. Da içərisi. Nələr var, nələr. Nələr var, nələr. Fövqəladə gözəl. Fövqəladə gözəl. Həmva və qısamı keklər. Fövqəladə gözəl. Yüzlər dəfə də desəm bəh, yenə azdır. Çox gözəldir. Fövqəladə gözəldir. Süper. Bakın keklere. Bu su səqfidən hər zaman gəlir. Damda səqfində ağac əkiblər. Buranın səqfi bu halda bir şey. Hər qismət, burada da qəza qisməti var. Restoranın dizaynı, təmizliği. Burada bir ayrı qismət, ayrı salon. Məntəqənin dörd-dörə hər tərəfində belə bir gözəl salonlar, restoranlar. Məxsus fəqət millət bura kek üçün gəlir, kek. Buranın qədimi sünnəti bir kekləri ki var. Millət bundan ötürü gəlir. Məntəqə də ki fövqəladə gözəl. Dostlar, icazənizlə gəldik burada kafe şabına buranın, bu karxananın. Bir dənə bir böyük təşkilatdır buraya. Bu kekidir. Bu da kafesidir, bu da servisidir, bu da məntəqə. Çox təmiz, çox gözəl, vaqən
həsrət eləməlidir. Ümidvaram ki, hər kəs istəsə nəsib olsun biləsinə. Gəlin, gəzin, dolanın. Burada ulan yavaş-yavaş bu şəhridən uzaqlaşmağa hazırlaşıram. Hələ hər qədəmləri buranın vaqəən çox gözəldir və çox görməlidir. Mən o qədər istəyirəm ki, onlardan filmi çəkəm, tamamı cüziyyatın görəsiz və özüm də baxdıqca vaqəən ləzzət bəxş olacaqdır. Bunlar fikir versəz lap qədimi evlərdir. Kəş o halətdə elə qapını açırdılar, girirlər içəriyə. Bax, belə bir şey. Oşinin filmində fikir edirəm görmüsünüz də, qədim Oşinin filmi var idi.